əməkdar artist Ünzali Əliyeva əziyyət çəkdiyi xərçəng xəstəliyindən danışarkən göz yaşlarını saxlaya bilməyib. O, bu barədə ARB-də yayımlanan Hüseynə Babacılar verilişində danışıb. Aktrisa çətin zamanlarında böyük dəstəkçisinin həyat yoldaşı olduğunu bildirib. Çox çətin zamanlardan keçmişik. Hər dəfə kimyoterapiyadan sonra 5-6 saat komatoz vəziyyətdə oluram. Halım olmur. Uşağa həyat yoldaşım baxır. O mənim ən böyük dəstəkçimdir. Daha sonra Tünzali Əliyeva həyat yoldaşının ona etdiyi səmimi etirafından da danışıb. Hərdən düşünürəm ki, bəlkə Royal başqa qadınla evlənsəydi daha xoşbəxt olardı. Mən xəstəliyimə görə onu tam xoşbəxt edə bilmirəm. Bir dəfə mən belə danışanda o, mənə saçlarım ağarana qədər sənin yanındayam. Sənə bir şey olsa, mən heç vaxt evlənmərəm. Bunu bir dəfəlik bil, dedi. Onun bu sözləri məni çox kövrəltdi. Övladımızı boya başa çatdırmaq üçün Allah bizə uzun ömür versin, deyə o bildirib.